immunitetinizde problem olduğunu gösteren 6 əlamət. Viruslar, xəstəliklər zəif immunitetə qalib gələ bilir. Bəs immunitetimizin hansı vəziyyətdə olduğunu necə bilək? 6 xüsusi əlaməti təqdim edirik. Əgər bunlar sizdə varsa, deməli immunitetinizə çox da güvənməyin və onu möhkəmləndirmək barədə düşünün. Statistikaya görə hazırda dünya əhalisinin 55%-dən çoxunda immunitet zəifliyi var, hansı ki çoxdan bundan heç şübhələnmirlər. 1. Dərinizə baxın. Əgər onda müxtəlif dəri xəstəlikləri, sızanaq, akne, herpes, ləkələr varsa, deməli immunitet zəifdir. Orqanizmdə dəri bariyeri qorunmur. Hormonal disbalans var. 2. Yaralar, kəsiklər gec sağalır. Əvvəlkinə nisbətən yara izi, göyərmələr gec sağalıb itərsə, deməli immunitet yaxşı işləmir. 3. Göbələk xəstəliyindən tez-tez əziyyət çəkmək. Fərqi yoxdur, göbələk ardadır. Bakteriya və göbələklərin artması immunitetin zəifliyinin nəticəsidir. 4. Tez-tez soyuqlama, qrip, zökəm. Bu artıq immunitetin yorulmasıdır. Getdikcə vəziyyət pisləşə bilər. 5. Daim yorğunluq, halsızlıq, yuxulluq. Orqanizmin resursları tükənib, sinir, əsəb, depressiyada immuniteti zəiflədir. 6. Əl-ayaqda müxtəlif hisslər. İynə batırma, yanma, soyuma, qıc olma, keymə. Bütün bunlar da orqanizmdə vitamin-mineral çatışmaması və təbii ki, buna bağlı olaraq immunitet zəifliyinin göstəricisidir.